İSESCO-nun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüveçri Bakı Dövlət Universitetinin dostu adına layiq görülüb. Təhsil ocağının professor, müəllim və tələbələri ilə görüşən baş direktor Azərbaycan İSESCO əməkdaşlığından və Dağlıq Qarabağ münaqişəsindən danışıb. Bakı Dövlət Universitetinin rektoru Akademik Abil Məhərəmov bildirdi ki, İSESCO-nun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüveciri dünyanın tanımış siyasətçilərindəndir. O, elm, təhsil və mədəniyyətin inkişafına layiqli töhfələr verib. Sonra Abil Məhərəmov qurumun fəaliyyətindən danışdı. Bildirdi ki, İSESCO-nun əsas məqsədi İslam ölkələri arasında həmrəyliyi möhkəmləndirmək, qarşılıqlı əlaqələri daha da yaxşılaşdırmaq, İslam ölkələrinin əldə etdiyi uğurlar, zəngin mədəniyyəti, elmi və incəsənəti dünyaya təqdim etməkdir. Əbdüləziz bin Osman Əl-Tüveciri də Azərbaycanla İSESCO arasındakı yüksək səviyyəli əlaqələrdən danışdı. Bildirdi ki, Azərbaycanla qurum arasında əməkdaşlıq uğurla həyata keçirilir. Bundan sonra da bu münasibətlər daha da möhkəmlənəcək. Əbdüləziz bin Osman Əl-Tüveciri Azərbaycanda gedən hər tərəfli davamlı inkişaf proseslərinə də toxundu. Ölkəmizə əldə olunan böyük uğurların İslam dünyasında və ondan kənarda böyük maraqla qarşılandığını xüsusi vurğuladı. Baş direktor Dağlıq Qarabağ münaqişəsi barədə də danışdı. Qeyd etdi ki, münaqişə ilə bağlı BMT tərəfindən 4 qətnamə qəbul edilib. Qətnamələrdə də qeyd edilib ki, təcavüzkar Azərbaycanın işğal olunan ərazilərindən dərhal qeyd şərtsiz çıxarılmalıdır. Amma bu qətnamələrin heç birinə əməl olunmur. Bütün bu çətinlikləri aşmaq üçün İslam dünyası birgə çalışmalıdır. Tələbələrin suallarını cavablandıran İSESCO-nun baş direktoru Bakı Dövlət Universitetinin dostu adına layiq görüldü. Günəş Ahmalıqızı, Orxan Qurbanov, Carçı.